hörmətli qardaşlar, bugün 5 fevral vaqası için mən özüm yazğan tamçınımlıq şiirini diklamasiya qılıb verməkcəmən. Tamça. Tanrı dağının itəkləri də bir payan bir cənnət makan. Gül çimənki pörkəngən bostalları gülistan. Kızları livən güzəl yiğitləri pəhlivan. Mədəniyyət sənətdə nam şöhrəti tar alğan. Mərifətnin məsili şu diyardın tutaşqan. Tan qaldırar güzəlliki gülşən ara qızıl gülni. Gül çiçəknin xuşpıraqı əslitər əmbər yidini. Naz kərişmə fəzilətlik 12 muqam məlikisi. Əxlaq babini tağdasız fəzilətnin ülgisi. Həq dadığa 7 muqam buldu məsirəb gül taci. Alıp dur yiğitleri korkmaz batur cengi var. At üstüde doğulup at üstüde köz yumar. Her bir kademlerinin hatır cennik tamçılar. Millet diye iyi çıkıp yav kalbiye dehşet çeçer. Tumurda uygur gini kalbide gülhan yanar. Poğrekligen beht gülü güllen geç ilim bigi. Yanar tağdek utluk büyük arzu armalları. İstekleri kaynan bulup örkeşler deniz kebi. Pem paraset fezilette kamal tapkan evlatları. Uşbu diyar bilsiniz ilim meripet büski. Kılgan uşbu bayallar anı tarım tanısı. Altın betlik tarihinin kıslığına parçası. Ömür yetmez bayanga 5000 yıllık şallığını. Nam Serbi Türkistan Uygur'un öz diyarı. Cennet diyar varisi Uygur yiğit kızları. Köpçülükke köptün köp rahmet.